Hər birimiz müxtəlif cəhətlərdən özümüzü inkişaf etdirməyə borcluyuq. Özünüzün zəif yönləriniz olduğu halda, mən bu söhbətə ehtiyacı olan kimsəni tanıyıram. Filankəs bu söhbətdən yaxşı faydalana bilər kimi düşüncələrə qapılmayın. Allah Rasulu sallallahu aleyhi və səlləm belə demişdir. Öz ayıbı, onu insanların ayıbını görməkdən saxlayan şəxsə müjdələr olsun. Allah doğrusunu bilir, bəlkə də bu müjdə cənnətdə bir yer müjdəsidir. Başqalarının zəif yönlərini görəndə, yəqin ki, onlar haqqında pozitiv olmağa, onlara kömək etməyə, bəlkə də pis vərdişlərini tərk etməkdə onlara kömək edəcək pozitiv şeylər söyləməyə çalışırsınız. Amma əsasən, hər birimizin düzəldilməsi, inkişaf etdirilməsi və bəlkə də tamamən tərk edilməsi lazım olan davranışlarımızın, vərdişlərimizin olduğunu unutmamalıyıq. İnsanların düzəlişlərini, tövsiyələrini qəbul etmək öz növbəsində sizin və ümumilikdə cəmiyyətin inkişafına töhfə verir. Məsələn, cəmiyyətdə elə insanlar var ki, mən öz sahəmdə, öz ixtisasımda mütəxəssis, professional biriyəm, neçə-neçə uğurlarım var, o kimdir ki, mənə ağıl verir deyirlər. Belə düşüncəyə qapılmaqla hər şeyi məhv edirik. Cəmiyyəti, toplumu məhvə sürükləyirik. Bizim hər birimizin düzəldilməyə çox ehtiyacımız var. Yəni, məsələn, imam namazda qiraət vaxtı səhv edəndə, səhvi tutan hər kəsin imamın səhvini düzəltməyə haqqı var. Çünki bu, Allahın sözləridir. Onlarda səhvə yol vermək olmaz. Və yaxşı bir insan, yaxşı bir imam başqa bir kimsə tərəfindən səhvinin düzəldilməsini gözəl qarşılamalıdır. Fərqi yoxdur səhvini kim düzəltdi. O şəxs cavan da, qoca da, varlı da, kasıb da, küncdən və ya arxa səhvlərdən qışqıran biri də ola bilər. Nəticədə ortada bir səhv var idi və o da düzəldilməli idi. Bir çox insan sizin səhvlərinizi müxtəlif formalarda düzəltməyə çalışa bilər və bəlkə də bu formalardan biri sizin xoşunuza gəlməyə bilər. Ancaq kiminsə səhvini düzəltməyə çalışdıqda ən yaxşı yolu seçmək lazımdır ki, onlar özlərini pis hiss etməsinlər. Amma bəzən ən yaxşı yolu seçsəniz belə, onlar özlərini pis hiss edəcəklər. Xülasə, kiminsə səhvini düzəldəndə bunu ən yaxşı yolla etməliyik və kimsə mənim səhvimi düzəldəndə özümü buna görə pis hiss etməməliyəm. Allah Teala bu işlərdə bizi müvəffəq etsin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.